Qoz qabığını 10 dəqiqə qaynadın, hamı bu reseptdən danışır, qozun faydalarını saymaqla bitməz. Tərkibində zülal, lif, omega 3, omega 6 yağ turşuları olan qoz, kalsium, dəmir, sink, magnezium, fosfor, mis, selenium, manqan mineralları və A1-B2 baltıcı vitaminləri baxımından insan həyatında əhəmiyyətli qidalardan biridir. Qabıqlı çərəzlərdən ən xeyirlisi olan qozun faydasını saymaqla qurtarmaz. Qozun qabığından çay dəmləyib qəbul etmək möcüzəvi bir təsirə malikdir. Qoz və qabığı da çox qədim zamanlardan bugünə qədər müxtəlif xəstəliklərin müalicəsində və dərman istehsalında istifadə edilib. Qozun quru qabığını çay kimi dəmləyib içmək soyuq dəymə və öskürəyə yaxşı təsir edir. Quru və ya təzə qoz qabığının dəmləməsi bağırsaqlarda olan qurduların müalicəsi üçün də müalicəvi təsirə malikdir. Gündə 2 fincan qoz qabığı məhlulu ilə bu problemin öhdəsindən gəlmək olar. Şəkər xəstəliyi orqanizmdə vitamin çatışmazlığından yaranan raxit xəstəliyi üçün də 10-15 ədəd qoz qabığına su ilə qaynadıb qəbul etmək faydalıdır. Sızanaqlı dəri üzərinə sürülməsi sızanaqların və dəri ləkələrinin keçməsinə köməkçi olur. Qoz qabığını qaynayan suyun içərisinə atıb 10 dəqiqə bişirdikdən sonra saçlarımızı yuyanda saç dökülməsi dayanacaqdır. Saçlarımız əvvəlki parlaqlığına qovuşacaq və təravətini itirmiş saçlarınız güclənəcəkdir. Saçlar kəpəklərdən təmizlənmiş olacaq. Saçlarımızı hazırladığımız su ilə hər gün yumağa davam etsək, saçlardakı ağ tüklərin azalmasının şahidi olacaqsınız. Qoz qabığının istifadə qaydası: 20 ədəd qozun qabığını 1 litr suda 10-15 dəqiqə qaynadın. Əldə edilən qoz qabığının suyu ilə hər gün səhər axşam 2 dəfə saçlarınızı yuyun. Daimi tətbiqdən sonra qısa müddətdə saç tökülməsinin qarşısı alınır.